Xəbər saytlarında Xırdalan şəhəri Şıxəli Qurbanov küçəsi 38 ünvanında qanunsuz olaraq çox mənzilli binanın tikintisi ilə bağlı xəbər yayıldı. Məlumata reaksiya verən Dövlət Şəhərsalma və Arxitektura Komitəsindən bildirdilər ki, vətəndaş şikayətlərinə əsasən söz gedən ünvanda inşaat işləri ilə bağlı dərhal araşdırmaya başlanılıb. İlkin baxış müddətində vətəndaş tərəfindən fərdi yaşayış evinin tikintisi üçün aparılan söküntü işlərində qanun pozuntusu qeydə alınmayıb. Lakin əraziyə növbəti monitoring zamanı vətəndaşın mülkiyyətində olan torpaq sahəsində özünün qanunla yox, verilən tikinti əmsallarını pozaraq qazıldığı aşkarlanıb və müvafiq inşaat işlərinin komitə ilə razılaşdırılmadan qanunsuz şəkildə həyata keçirildiyi müəyyən edilib. Məsələ ilə bağlı Fövqəladə Hallar Nazirliyinin tikintidə təhlükəsizliyə nəzarət dövlət agentliyindən də fikir bildiriblər. Həqiqətən də həmin ərazidə aparılan tikinti işlərinin layihəyə uyğun olmadığı müəyyən olunub və işlərin dayandırılması üçün tikintidə təhlükəsizliyə nəzarət dövlət agentliyi tərəfindən qərar verilib. Bununla bağlı tərəfinizdən aidiyyatı qurumlara da müraciət olunub. Məsələni yerində aydınlaşdırmaq üçün üst tutduq söz gedən ünvana. Elə mənzil başına təzə çatmışdıq ki, bir nəfər şəxs özünü təqdim etmədən əlində telefonla bizi çəkməyə başladı. Ondan kim olduğunu soruşduqda sualımız cavabsız qaldı. Bizi onun obyektinə hücum etməkdə təqsirləndirdi. Suallarımıza məhəl qoymadan Facebook sosial şəbəkəsində canlı yayım açaraq bizi ittiham etməyə başladı. Qaziyə hücum edir. Babudur, hər kəs görürsünüz ki, haqqın taftalayır. Babudur, görün, baxın. Baxın, gəl İslam müəllim, sən də gəl bayana, gəl, baxın. Onun məşru idmançı olması barədə sözlərini internet vasitəsilə dəqiqləşdirmək qərarına gəldik. Wikipediyadan həmin şəxsin kinboksing və Muay Thai üzrə 9 qat dünya, 3 qat Avropa çempionu, Uşsanda üzrə Azərbaycan çempionu Araz Musayev olduğunu öyrəndik. Araz Musayev bizə nəinki tikdirdiyi obyektin qarşısında heç küçədə belə çəkiliş aparmağa imkan vermək istəmirdi. Bizim kimi ittiham olunan Baku TV jurnalistləri ilə birgə 102 qaynar xəttinə zəng vurub məlumat verdik. Əraziyə gələn polis əməkdaşları bu cür məsələnin onların səlahiyyətlərinə aid olmadığını dedilər. Bunu ərazidə zor tətbiq edilməməsi ilə əsaslandırdılar. Hərçənd ki, Araz Musayev təxminən bir saat ərzində sözgedən ünvanda yüksək səslə ictimai asayişi pozmuş, kütləvi informasiya əməkdaşlarının işinə mane olmuşdu. Ərazini tərk etmək istədikdə isə Araz Musayev oğru elə bağırdı ki, doğrunun bağrı çatladı. Misalındakı kimi 102-yə zəng vuraraq jurnalistlərin güya ki, onun mülkünə hücum etmələri barədə şikayətini bildirdi. Kütləvi informasiya vasitələri haqqında qanuna əsasən jurnalistin qanuni yolla informasiya axtarmaq, əldə etmək, hazırlamaq, ötürmək, istehsal etmək və yaymaq hüququ var. Elə biz də dövlət qurumları tərəfindən təsdiqlənmiş məlumatın arxasınca getmişdik. Nəticə isə göz qabağındadır. Hürü Əliyeva, İlqar Abdullayev, İTV Xəbər.